В эфире Радио России Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Respublika rəhbəri Sergey Melikov şəxsən vətəndaşları qəbul edib. Müraciətlərdə onlar daha çox sosial məsələləri qaldırırlar. Qeyd edək ki, vətəndaşların qəbulu artıq bir çox problemlərin həllinin səmərəli formasına çevrilib. Respublika rəhbəri 2023-cü ilin sonuna kimi istifadəyə verilməsi gözlənilən məktəblərin tikintisi ilə bağlı müşavirə keçirib. Burada Dağıstan Respublikası hökumətinin üzvləri, bir sıra regional idarələrin və bələdiyyələrin rəhbərləri iştirak ediblər. Demoqrafiya və təhsil milli layihələri bu il Dağıstanda 65 təhsil obyektinin, o cümlədən 54 məktəb və 11 uşaq bağçasının tikintisini nəzərdə tutur. Onlardan bəzilərinin 2023-cü ildə istifadəyə verilməsi planlaşdırılır. Bu ilin sonuna dək 1450 şagird yerlik, 7 məktəb və 430 yerlik 4 uşaq bağçasının istifadəyə verilməsinə icazənin alınması planlaşdırılır. 2024-cü ildə istismara verilməsi planlaşdırılan 14 obyektin tikintisi cədvəl üzrə aparılır. Bu il üçün nəzərdə tutulan bütün federal proqram obyektləri istifadəyə veriləcək. Obyektlərin vaxtında təhvil verilməsini təmin etmək üçün tikinti quraşdırma işlərinin iki növbəli rejiminin tətbiqi də daxil olmaqla əlavə resurslar cəlb olunacaq. Sergey Melikov təhsil müəssisələrinin tikintisi və təchizat işlərinin gedişinə parlament nəzarətinin vacibliyini vurğulayıb. Respublika Xalq Yığıncağının sədri Zaur Əskenderov parlamentin işinin aktual məsələlərinə həsr olunmuş müşavirə keçirib. O, havalimanında baş vermiş narahat edici hadisələri xatırladıb və deputatları bütün imkanlardan istifadə edərək Respublika sakinlərini müxtəlif təxribat xarakterli çağırışlara uymamaq, düşünülməmiş qərarlar qəbul etməmək və icazəsiz tədbirlərdə iştirak etməmək barədə xəbərdarlıq etməyə çağırıb. Sonra hərbi xidmətə çağırış kampaniyası müzakirə olunub. İclasda deputatların Təhlükəsizlik Şurasının, hərbi komissarlıqların, rayon və qəsəbə rəhbərlərinin, valideyn komitələrinin, ictimai rəy liderlərinin iştirakı ilə çağırış kampaniyasının uğurla başa çatdırılması istiqamətində birgə işlərin aparılması barədə razılıq əldə olunub. Rusiya Federasiyası Dövlət Dumasının video konferans formatında keçirilən plenar iclasında Dağıstan Parlamentinin vitse-spikeri Kamil Davdiyev və Xalq Yığıncağının Qanunvericilik, Qanunçuluq, Dövlət Quruculuğu, Yerli Özünü İdarə Etmə və Reqlament üzrə Komitəsinin sədri Artur İsrafilov iştirak ediblər. Hökumət saatı çərçivəsində fövqəladə halların qarşısının alınması və nəticələrinin ləğvi üzrə vahid dövlət sisteminin səmərəli fəaliyyət göstərməsi məsələsi müzakirə olunub. Ülkü müdafiə, fövqəladə hallar və təbii fəlakətlərin nəticələrinin ləğvi naziri Aleksandr Kurenkov ötən illə müqayisədə bu il fövqəladə halların qurbanlarının sayının 26% azaldığını bildirib. O, həmçinin ötən illə müqayisədə xilas edilənlərin sayının 8 dəfə artdığını qeyd edib. Xüsusilə texnogen yanğınlar və su hövzələrində baş verən hadisələr zamanı xilas edilən insanların sayının artdığı nəzərə çarpır. Görüşdə nazir deputatların suallarını cavablandırıb. Dağıstan Respublikası Hökumətinin sədri Abdülmüslim Abdülmüslimov dövlət mükafatlarının təqdim etmə mərasimini keçirib. Tədbir Milli Birlik Günü şərəfinə təşkil olunmuşdu. Başnazir müxtəlif sahələrdə, o cümlədən mədəniyyət, təhlükəsizlik, nəqliyyat və ictimai xidmət nümayəndələrinin işinin vacibliyini qeyd edib. O, tədbir iştirakçılarına, vicdanlı əməyinə və Respublikanın inkişafına mühüm töhfələrinə görə təşəkkürünü bildirib. Ölkə Prezidenti Vladimir Putin Dağıstanın Milli Siyasət və Dini İşlər Naziri Enrik Müslümovu vətən qarşısında xidmətə görə birinci dərəcəli orden medalı ilə təltif edib. Sərəncamın mətnində deyilir ki, mükafat qazanılan əmək uğurlarına və uzun illər vicdanlı əməyə görə verilir. Enrik Müslümov general-mayor rütbəsindədir. O, 2019-cu ilin mart ayından regionun Milli Siyasət Naziri vəzifəsində çalışır. Vergi xidməti hər il keçirilən açıq qapı günü tədbirinə dəvət edir. Sabah da hər kəs vergi ödəyicilərini maraqlandıran suallara savadlı cavab ala bilər. Mütəxəssislər qanuna necə asanlıqla əməl edildiyini söyləyəcəklər. Aksiya Respublikanın şəhər və rayonları üzrə vergi xidmətinin bütün ərazi idarələrində keçirilir.
İstilik mövsümünün başlanması ilə əlaqədar Dərbəndin rəhbəri Rüstəm bəy Pirməhəmmədov istilik təchizatı sisteminin işə salınmasını yoxlayıb. Dərbənd merinin qeyd etdiyi kimi soyuq havalarla əlaqədar şəhərdə istilik təchizatı işə salınıb, bundan əlavə oktyabrın sonundan sosial müəssisələrə istilik verilir. Dərbənd Teplo Məhdud Məsuliyyətli Cəmiyyətinin direktoru Telman Həsənov qeyd edib ki, 11 şəhər qazanxanasından 9-u artıq işə salınıb. Qalan qazanxanalar da istilik verməyə hazırdır. Rüstəm bəy Pirməhəmmədov onu da xatırladıb ki, son illər Dərbənddə istilik təchizatı mənbələrinin təxminən 90%-ni və çıxdaş vəziyyətində olan şəbəkələrin yarıdan çoxu dəyişdirilib. Köhnə sovet qazanxanaları müasir avtomatlaşdırılmış sistemlərlə əvəz edilmişdir ki, nəticədə şəhərin istilik sisteminin səmərəliliyi xeyli artıb. Noyabrın 10-dan dekabrın 15-nə dək Dağıstanda din və müasir dünya müzakirə platforması keçiriləcək. Məsələlərin siyasına dinlərarası diyaloq, müasir şəraitdə inkişaf perspektivləri və əhəmiyyətli Respublikanın sosial-mədəni məkanında ənənəvi konfesiya institutlarının sosial xidmət təcrübəsi və perspektivləri və digər aktual mövzular daxildir. Regional hakimiyyət orqanlarının, dini, ictimai, təhsil təşkilatlarının, elmi ictimaiyyətin və medianın nümayəndələri tədbirin iştirakçıları olacaq. Dağıstan Respublikasında dini qurumlarla qarşılıqlı əlaqə və onlara dövlət dəstəyi dövlət proqramı çərçivəsində keçirilən tədbiri Dağıstanın Milli Siyasət və Dini İşlər Nazirliyinin dəstəyi ilə Rus Pravoslav Kilsəsinin Mahaşqala yeparxiyası təşkil edir. Bugün Azərbaycan Respublikası üzərində dalğalanan dövlət bayrağı ilk dəfə 1918-ci il noyabrın 9-unda Bakıda Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının yerləşdiyi binada qəbul edilmiş və qaldırılmışdır. Azərbaycan Respublikasının dövlət bayrağı eni və uzunluğu bərabər olan rəngli 3 üfüqi zolaqdan ibarət 4 bucaqlı parça şəklindədir. Üst zolaq mavi rəngdə, orta zolaq qırmızı rəngdə, aşağı zolaq yaşıl rəngdədir. Bayrağın hər iki üzündə, qırmızı zolağın ortasında ağ rəngli aypara və 8 guşəli ulduz təsviri vardır. Bakı şəhərinin Bayıl sahəsində yerləşən Memorial Abidə İstirahət Parkında 162 metr yüksəklikdə dalğalanan Azərbaycan bayrağı dünyanın ən yüksək bayrağıdır. İnşa olunmuş dayağın hündürlüyü 162 metr, ümumi kütləsi 220 tondur. Bayrağın eni 35 metr, uzunluğu 70 metr, ümumi sahəsi 2450 kvadrat metrdir. Kütləsi isə təqribən 350 kilogramdır. Guinness Dünya Rekordları Təşkilatı 2010-cu il mayın 29-unda Azərbaycan Dövlət Bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edib. Siz xəbərlər buraxılışını dinlədiniz.